Salam, Bakı şəhəri Xətai rayonu 24 saatlı tam orta məktəbin fizika müəllimi Bağırova Aynürə. Yəqin ki, belə bir halla çoxunuz rastlaşmışsınız. Bağdakı ağacları suvarmaq və digər məişət ehtiyaclarımızı ödəmək məqsədi ilə böyük miqdar su lazım olur. Bu zaman arxda su olmadığı vaxtlar iri çəndə topladığımız su ehtiyatı köməyimizə çatır. Yəni, xüsusi çənlərdə ehtiyat su saxlayırıq. Elektrik hadisələrində necə? Böyük miqdarda elektrik yükündən istifadə etmək məqsədi ilə elektrik yükünü qabaqcadan toplamaq olarmı? Bəli, olar. Elə bugünkü dərsimizin də mövzusu belə qurğular haqqındadır. Dərsimizin mövzusu elektrik yükünü ayıran, ötürən, toplayan qurğular. Elektrik hadisələrinə dair elmi araşdırmalarda çox vaxt böyük miqdarda müxtəlif şarəli elektrik yüklərindən istifadə etmək lazım gəlir. Bu yükləri isə ebanit və ya şüşə çubuğu parçaya sürtməklə əldə etmək mümkün deyil. Fərqli qurğulara ehtiyac var. Kondensator. Elektrik yüklərini toplamaq üçün istifadə edilən qurğu kondensatordur. Kondensator latın sözü kondensare sıxlaşma mənasını verir. Ən sadə kondensator müstəvi kondensatordur. O, aralarında nazik dielektrik qatı, məsələn, hava olan, bir-birinə yaxın yerləşdirilmiş İki paralel metal lövhədən ibarətdir. Bu lövhələr kondensatorun köynəkləri də adlanır. Kondensator lövhələri mütləq qiymətcə bərabər, işarəcə əks yüklərlə elektriklənir. Həmin yüklər qarşılıqlı cəzb etmə nəticəsində lövhələrdə saxlanılır. Kondensatorun elektrik yükünü toplamaq qabiliyyəti elektrik tutumu adlanan fiziki kəmiyyətlə xarakterizə olunur. Elektrik tutumu böyük olan kondensator köynəklərində daha çox elektrik yükü toplayır. Elektrik tutumu C hərfi ilə işarə olunur, beynəlxalq sistemdə vahidi 1 faraddır. Bu kəmiyyət haqqında siz sonrakı dərslərimizdə öyrənəcəksiniz. Leyden bankası adlandırılan ilk kondensatoru Hollanda alimi Peter Muschenbroek hazırlamışdır. Hollandiyanın Leyden şəhərində nümayiş olunduğu üçün adı da elə bu şəhərlə bağlıdır. Leyden bankası aşağıdakı hissələrdən ibarətdir. 1. Şüşə banka 2. Metal falqa daxildən və xaricdən bankaya ötürülən bu falqa kondensatorun köynəkləridir. 3. Metal çubuq 4. Elastik metal kontaktlar hansı ki onlar metal çubuğu daxili köynəklərlə birləşdirir. Kondensator ən mürəkkəb müasir elektrik avadanlıqlarının, məsələn, kompüterin, televizorun, mobil telefonların və s.lərin əsas hissələrindən biridir. Bu aparatlarda istifadə olunan kondensatorlar elə kiçikdir ki, onları yalnız zərrəbinlə görmək olar. İndi isə digər qurğu olan elektrofor maşını ilə tanış olaq. Elektrofor maşını. Böyük miqdarda müxtəlif şarəli elektrik yükləri ayırmaq, toplamaq və ötürmək üçün istifadə olunan qurğu elektrofor maşınıdır. Elektrofor yunanca elektriki daşıyan mənasını verir. O, aralarında hava olan iki paralel plasmas diskdən ibarətdir. Disklər dəstək vasitəsilə əks tərəflərə fırladılır. Böyük sürətlə fırlanan disklər aralarındakı havaya sürtünməklə əks şarəli yüklərlə elektriklənir. Əks şarəli elektrik yükləri disklərə toxunan metal fırçalar vasitəsilə iki Leyden bankasına toplanır və bu yüklər kürəvi metal konduktorlara ötürülür. Nəticədə konduktorlardan birində müsbət, digərində mənfi elektrik yükü yaranır. Yüklənən elektrofor maşınını boşaltmaq, yəni yüksüzləşdirmək üçün konduktorları dəstəklərindən tutub bir-birinə toxundurmaq lazımdır. Gəlin elektrofor maşını ilə maraqlı təcrübəyə baxaq. Araşdırmanın adı belədir. Konduktorlar arasında qığılcım. Təcrizat elektrofor maşını. İşin gedişi. 1. Elektrofor maşının konduktorlarını dielektrik dəstəyindən tutub bir-birindən aralayıb, diskləri fırlatmaqla onları elektrikləndirək. 2. Fırlatmağı saxlayıb və dəstəklərindən tutaraq konduktorları bir-birinə toxundurmadan yaxınlaşdıraq. Nəticə, elektriklənmiş konduktorları bir-birinə yaxınlaşdırdıqda konduktorlar arasında qığılcım müşahidə edirik. Beləliklə dərsimiz sona çatdı. Sağ olun.